Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərimiz. Ekranda gördüyünüz bu mənzil Xırdalanda yerləşir. Qanuni 2 otaqdır, 72 kvadrat sahəsi var. Qazlı binadadır, evdə də qazdan istifadə olunur. Tam təmirli vəziyyətdə. Bütün əşyaları ilə bərabər satılır. Bütün əşyaları ilə bərabər. Ev çox gözəl qiymətə satılır, yəni bazara görə. Gördüyünüz kimi evdə əşyalar da normal əşyalardır, bahalı əşyalardır. Evin qaz var, lift işləyir, kombi var. Yəni yaşamaq üçün bütün şərait var. Qiyməti də əla qiymətdir. Qiymət də əla qiymətdir. Deməli, mənzil 70 kvadrat, qanunu 2 otaq. Qanunu 2 otaq deyəndə bəzən başa düşmürlər, artıq suallar verilir. Yəni bu bir otaqdan 2 otağa düzəlmə deyil də. Həqiqi 2 otaqdır. 2 3 pəncərəsi var. Bütün otaqlara da pəncərə düşür. Mətbəxinə də pəncərə düşür. Gördüyünüz kimi əşyalar da normal əşyalardır. Bununla bərabər təcili olduğu üçün mənzil dəyərindən ucuz satılır. Mənzil yerləşir Xırdalanda. 10 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Lift birbaşa mərtəbəyə qalxır. İşlək vəziyyətdədir. Mətbəxini görürsünüz. Necə gözəl mətbəxi var. Demək, yaxınlıqdan avtobuslar birbaşa avtovağzal metrosuna cəmi 5-6 dəqiqə gedib çatırlar. Çünki məsafə yaxındır. Məktəb yaxında var. Bağça yaxında var. Böyük market, Abşeron market yaxınlıqda. Yəni, yaşamaq üçün bütün şərait yararlıbdır. Mənzilin qiyməti 53.500 manata. Sənəd Akor şirkətlər qrupunun müqaviləsidir. Yəni, Akorun müqaviləsidir. Qaz var, kupçəklə verilməyir. Linkdən nömrə olacaq da əmlakçı nömrəsi. Zəng edib danışarsınız ki, mənzilimizə baxarsınız. Hələlik bu qədər. Sağ olun.